Bütün izleyici hamınızı təbrik edirik. Çoxlu belə gözəl illərə 2024 Allah gözə hər bizə düşərli olsun. İstemişim. Kim sola yatmış?
Değil mi?
Thank you.
Sen ocağa alasın. Çok süper. Ama süper kebabı var. Ciğerinde pişmiyor şey. Buna antrikot diyorlar da. Her gün... Ay abi lan. Taş verdi. Bu da Hindistan ciğerleri. Ve. Cırımla mı sen bile eskiden? Hiç tamamen değil o. O sevda bakalası. O suda bir şey ne alacaksın elinde? Bu da ciğer. Oldu mu? Sağ ol. Doğru çıkar, aç, isti de var. Aç. Ha bu kuruş deli de, Gülüşah'ın kuruş deli de, yani bel hissesi, kuruş deli.
Ay sağ ol. Bütün izleyici hamısı təbrik edirik. Çoxlu belə gözəl illərə 2024 Allah gözə hər bizə düşərli olsun. Yəni Vüsal xanım da Allah canı sağ eləsin. Əzər şəkildə atam da olsa, hamısı da olsa. Yəni hər birinizə, hər birimizə düşərli olsun. Sağ olun. Çoxlu belə gözəl illərə. Bu da ünlü kebabımızdır. Yaxında olsa hamı izləyəcək verərdik, amma yaxında deyil sizə. Bunu yiyəsi. Sağ olun, çox sağ olun, çağ olun. Qardaş uşaqlarıdır. Sağ olun, əvvəl.